Azərbaycan dilində xəbərlər buraxılış üçün Muambe efirdədir. Hazırda saat 11:00 üçün olan xəbərləri sizlərə mən Ramiliya Əliyeva çatdıracaq. Kənd Təsərrüfatı Nazirliyi Marneulidə karantin zonasında səhər saatlarından etibarən dezinfeksiya işlərini bərpa edib. Xüsusi quraşdırılmış buraxılış məntəqələrində Daxili İşlər Nazirliyinin nümayəndələri və hərbi xidmətçilər fövqəladə rejimdə fəaliyyətlərini davam etdirirlər. Evlərdə isə vətəndaşların sağlamlıq vəziyyətinin yoxlanılması davam etdirilir. Daha bir karantin zonası isə Bolnisi munisipalitetidir. Buraxılış məntəqəsində munisipalitet ərazisində daxil olanlara sərt şəkildə nəzarət edilir. Yerli sakinlərə isə bölgəyə daxil olduqdan sonra munisipaliteti tərk edə bilməyəcəklərinə dair izahat verilir. Munisipalitetdə dezinfeksiya işləri və vətəndaşların tibbi müayinəsi də davam ediləcək. Universitet klinikasına yerləşdirilmiş körpədə koronavirus təsdiqlənməyib. Klinikada COVID-19 diaqnozu ilə 12 nəfər müalicə olunur. Xəstəxanaya Vaziyani hərbi bazasından 5 hərbi xidmətçi də yerləşdirilib. Xəstəliklərə nəzarət üzrə Milli Mərkəzin rəhbəri karantin rejiminin genişləndirəcəyini istisna etmir. Muambe İnformasiya proqramının dünənki əsas buraxılışında Amiran Kamırğelidze bu suala cavab olaraq bildirib ki, hər birimiz məsuliyyətli davranmalı. Məsələn, Tısbağa gölünə qrup şəklində getməməli, birlikdə yürüşə çıxmamalıyıq. Əks təqdirdə onun sözlərinə əsasən Koordinasiya Şurası qaydaları daha da sərtləşdirmək barədə müzakirə aparacaq. Gürcistanda koronavirusa yoluxanların sayı 77-yə dək yüksəldi. Bu barədə Tbilisinin yoluxucu xəstəliklər xəstəxanasının tibbi direktoru Marina Ezugubaya jurnalistlərə bildirib. Dünən səhər saatlarına olan göstəricilərdən sonra daha 5 hal əlavə olundu. Bugün səhər saatlarına olan göstəricilərə əsasən isə ölkədə yoluxanların sayı 77 nəfərdir, deyə Ezugubaya bildirib. Laboratoriya yolu ilə təsdiqlənmiş 77 yoluxma halından onu sağalıb. Gürcistan Prezidenti Salome Zurabişvili video müraciət yayıb. Prezident immigrantlara müraciət edib. Gürcistanın hüdudlarından kənarda koronavirusun yayıldığı müxtəlif ölkələrdə ağır şəraitdə ölkə və ailələrindən uzaqda olan əziz həmvətənlərimə müraciət etmək istəyirəm. Sizinlə həmrəy olduğumu bildirmək istəyirəm. Hər birinizdən xahiş edirəm ki, olduqca ehtiyatlı olun. Bütün rekomendasiyalara qulaq asın və biz birlikdə mütləq qalib gələcəyik, deyə Salome Zurabişvili bildirib. Avropa Birliyinin Gürcistandakı səfiri Karl Harsel müraciət yayır. Müraciətdə səfir COVID-19-a qarşı Gürcistanın effektiv səylərini qiymətləndirərək hər kəsi bir-birinə qayğı göstərməyə çağırır. Bu həqiqətən də həm dünya, həm də Gürcistan üçün misli görünməmiş bir müddətdir. Koronavirusun yaratdığı pandemiya dünyanı alt-üst edib. Gürcistan hökumətini və gürcü siyasətçilərini erkən və aktiv fəaliyyətdə ifadə olunan düzgün yol və yanaşma seçimi münasibəti ilə təbrik etmək istəyirəm, deyə Avropa Birliyinin Gürcistandakı səfiri Karl Hartzell bildirib. Yeni təhsil kanalı, birinci kanal təhsil artıq efirdədir. Yeni təhsil kanalı üçün xüsusi olaraq logo, qablaşdırma, dizayn, yayımçılıq şəbəkəsi və telemektəb təhsil layihəsi yaradılıb. Təhsil Nazirliyi və Gürcistanın birinci kanalının birgə layihəsi telemektəb çərçivəsində martın 30-undan etibarən şagirdlərə teledərslər keçiriləcək. Təhsil Nazirliyi ilə birgə dərs cədvəli hazırlanıb, cədvəl siniflərə uyğun olaraq milli tədris planında nəzərdə tutulmuş fənləri özündə əhatə edir. Teledərsləri müxtəlif fənlər üzrə ixtisaslı müəllimlər keçəcəklər. Dərslər həm gürcü, həm də qeyri-gürcü sektoru üçün, yəni Azərbaycan dilli də, eləcə də erməni dilli məktəblər üçün olacaqdır. Teledərslər surdu tərcüməliyi də təmin olunacaqlar. Birinci kanal təhsilin efirində abituriyent saatının da fəaliyyətə başladılması planlaşdırılır. Liberty Bank tərəfindən anons edilmiş 100 milyon lirlik proqram qüvvəyə mindi və bu proqram yaşları 70 və ya 70-dən artıq olan, eyni zamanda ən riskli qrupa daxil olan insanların evdən çıxmalarını və banka ehtiyaclarını qarşılamaq üçün getmələrini maksimal şəkildə məhdudlaşdırmaq məqsədi daşıyır. Liberty Bankın təqdim etdiyi proqramın detalları. Karantin zonasında konkret olaraq desək, Marneul və Bolnis regionlarında yaşı 70 və ya 70-dən artıq olan pensionerlər pensiyanı xüsusi qrafiklə bir tək Liberty Bankın bankomatlarından nəqləşdirə bilərlər.
Qrafiklə bağlı məlumat almaq məqsədi ilə SMS bildiriş alacaqsınız və həmçinin pensiya məbləğinin nəqləşdirilmiş tarixini görmək üçün myliberty.gov saytına daxil ola bilər və ya məlumat mərkəzinə şəhər nömrəsindən 208 və mobil nömrədən 032-208 nömrələrinə zəng edə bilərsiniz. Zəng pulsuzdur. Liberty Bank istifadəçiləri distansiyon xidmətlərdən maksimal şəkildə istifadə etməyə və nəqd puldan istifadə etməkdən çəkinməyə çağırır. Kartla ödəmə halında sosial karta köçürülmüş aprel ayının pensiyasını bugündən bir tək mağaza və apteklərdə, eləcə də kartla ödəniş mümkün olduğu bütün yerlərdə istifadə edə bilərsiniz. Həmçinin Liberty Bank bildirir ki, evdən çıxmadan kommunal xərcləri pulsuz olaraq bankın distansiyon xidmət mərkəzi vasitəsilə 032-255-5500 nömrəsinə bir dəfə zəng etməklə ödəyə bilərsiniz. Saat 15.03-ün sizə çatdıracağım bu son xəbər idi. Biz sizinlə saat 18.00-da yenidən birinci kanal efirində görüşəcək. Ona qədər xatırlatmaq istəyirəm ki, bir TVG saytının Azərbaycan dilli bölməsində, elə Azərbaycan dilində 24 saat ərzində dünyada, eləcə də Gürcüstanda baş verən hadisələrlə, yeni xəbərlərdə, eləcə də koronavirus ilə əlaqəli bütün xəbərlərlə tanış ola bilərsiniz. Hələlik.